Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu videomda sizinlə 5-ci sinif ingilis dili din və saytı 1-ci hissənin 9-cu bölməsindən B variantını işləyəcəm. Gəlin Mətnimizi oxuyaq. Books are our big friends and teachers. Kitablar bizim böyük dostlarımız və müəllimlərimizdir. We can learn many interesting things by reading books. Biz kitab oxumaqla çoxlu maraqlı şeylər öyrənə bilərik. Many people want to learn and reading books helps them in their studies. Çox insan öyrənmək istəyir və kitab oxumaq onlara təhsillərində kömək edir. There are a lot of libraries in our country. Ölkəmizdə where you can choose any book that you like. Ölkəmizdə istədiyiniz kitabları seçə biləcəyiniz çoxlu kitabxanalar var. You can find books in many foreign languages there too. Sən orada çoxlu xarici dillərdə kitablar da tapa bilərsən. There are many bookshelves with different books in the library. Kitabxanada Çoxlu ə, müxtəlif kitabların olduğu çoxlu rəflik kitab rəfləri var. The librarians are always ready to help you to find a book on different subjects. Kitabxana açısı müxtəlif fənlərdən olan kitabları tapmaqda sənə həmişə kömək etməyə hazırdır. People can take the books home for some days. İnsanlar kitabları oxumaq üçün bir neçə günlük evə apara bilərlər. They can read books and newspapers in the reading rooms too. Onlar oxalanda, ox otağında kitablar və qəzetlər oxuya bilərlər. Many people visit libraries every day. Çox insan, çoxlu insan hər gün kitabxanalara baş çəkir. Keçək tapşırıqlarımıza. Pick the best title. Ən yaxşı başlığı seçin. Reading rooms Oxu, otaqları, book shelves, rəflər, a country ölçəmiz, books and libraries, kitablar və kitabxanalar. Təbii ki, burada kitablar və kitabxanalardan söhbət getdi. Tip də opposite of the word boring. Boring sözünün opposite, yəni əks mənasını keçirik. Boring nədir? Sıcıcı. Əks mənası isə interesting, maraqlı underline the synonym of the word to study to study sözünün sinonimini, yəni yaxın mənalı sözü seçirik. Biz burada olacaq A variantı to learn. 4-cü və 5-ci tapşırıqlar. Fill in the gap was the correct word. Düzgün sözü boşluğa yazın. Books on different subjects are on the book shelves olacaq. Müxtəlif fənlərdən olan kitablar kitab rəflərindədir. Put ethic uh, next to the fourth centers. Səhv cümlələri seçimləyir bizdən diqqətli olaq. You can't see books in foreign languages in the libraries. Sən kitabxanalarda xarici dillərdə kitablar görə bilməzsən. Elə səhv cümləmiz budur. O birlərə baxaq. The librarians can help you to choose a book. Kitabxana sənə kitab seçməkdə kömək edər. We can learn a lot of a lot by reading books. Kitab oxumaqla çoxlu şey öyrənə bilərik, çox şey öyrənə bilərik. There are books on different subjects in the libraries. Kitabxanalarda müxtəlif fənlər üzrə kitablar var. Bu da düzdür. Demək B, C, D düzdür, amma A variantı isə bizdən istənilən səhv variantdır. A variantı düzgün götürürük. Növbəti səhifəmiz, növbəti tapşırığımız. Look at the pictures and write what you can read at the library. E, şəkillərə bax və kitabxanada nələr oxuya biləcəyimizi yaz. E, şəkillərini elə özündə də verib burada news papers, qəzetlər, books, kitablar. Ah, və key yazmamışam. Books Növbəti tapşırığımız 7-ci tapşırıq. Match the sentence to the picture. Cümlələri şəkillərə uyğunlaşdırın. There are a lot of books in the library. Kitabxanada çoxlu kitablar var. Bu olacaq 1-ci tapşırıq. 1-ci cümləmiz. The children are at the library. Uşaqlar kitabxanadadır. 2-ci. The girl is choosing a book. Qız kitab seçir. Davam etdi zaman da. Düzdür bu? Mother is took taking her son to the library ana oğlunu kitabxanaya götürür 4-cüdür bu da the librarian is sitting at the table kitabxanaçı masada əyləşib bu da 5-ci cümləmizin cavabı növbəti tapşırıqımız write the words from the passage and make up word combinations mətnindən olan sözləri yazın və söz birləşmələri düzəldin to learn sings öyrənmək, şey öyrənmək, to read books kitab oxumaq, e, book, e, to find books in many foreign language çoxlu xarici dildə kitablar tapmaq, to visit libraries kitabxanalara baş çəkmək. Match the questions to their answers. Cavablara e, sualları cavablarına uyğunlaşdırın, oxlar çəkin. What's the passage about? Mətnin nə haqqındadır? Libraries in our life. Həyatımızdakı kitabxanalar haqqında. What helps us in our studies? Bizim təhsilimizdə nə bizə kömək edir? Baxaq. Reading books. Kitab oxumaq. Where can we read books? Kitabları harda oxuya bilərik? In the reading rooms. What kind of books can read as find in the library? Kitabxanaçı kitabxanada hansı tip kitabları tapmaq olar? Oxucular kitab xədadə hansı nə kitabları tapa bilərlər? Bu da D variantı. Books in many foreign language, çoxlu xarici dildə kitabları. Növbəti tapşırığımız 10-cu tapşırığımız yenə də essaydir oxuyaq. I have a lot of books in my home library. Mənim ev kitabxanamda çoxlu kitablarım var. Most of them are in English. Onların çoxu ingiliscədir. There are dictionaries, grammar books and story books on my book shelves. Mənim kitab rəflərimdə lüğətlər, qrammatika kitabları və hekayə kitabları var. I love my books. Mən kitablarımı sevirəm. My friends call me bookworm. Mənim dostlarım məni kitab qurdu adlandırır. Bu mənim fikrim, mənim düşüncələrim. Siz də ə, öz fikrinizi yaza bilərsiniz. Bu da bizim 5-ci sinif ingilis dili dərs sayti birinci hissənin 9-cu bölməsindən B variantı idi. Növbəti videomuzla görüşənədək özünüzə yaxşı baxın. Hələlik.